vermişsin, saxtəliyin. Bunu niye vermişsin problem? Ne işıqla, ne kömək eləmişsin buna? Bunu niye anladırsan? Xəcalət çəkirsiniz mi? Bak bunu anladıb necə gedib evinizdə rahat yata bilirsiniz? Bak bu xəstəni, bak bu əlili. Bunun niye haqqını yersiniz? Kim yer bunun haqqını? Bərdə rayonu Mollalı kənd sakini Xəlilova Kəklik ağır dərəcəli skalyoz xəstəsi olan qızına artıq neçə ildir ki əlillik pensiyası ala bilmir. Sonuncu dəfə onlara köməklik göstərəcəklərini deyən Sosial Müdafiə Nazirliyinin əməkdaşı da sözünü tutmaq istəmir. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz ailənin problemini istimalləşdirmiş olursunuz və təbii ki, ailənin problemi həll olmuş olur. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə, sizin də problemləriniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. 050-200-27-35. Deməli bu günləri sizə danışacağım ailəni ilk öncə özü danışsın. Buyur hanım. Xəlilova Kəklik Ədim qızı. Bərdə rayonu hansı kəndindənsiniz? Mollalı. Bərdə rayonu Mollalı. Mollalı. Telefon nömrənizdə 050-987-983-02 0261. Ana, sizin kızınızın neçə yaşı var? 21. Deməli, skalyoz xəstəsidir, elə mi? 21 yaşı var, skalyoz xəstəsidir. Deməli, neçə ildir pensiya alınır? 5 ildir. Özü 5 ildir. Mən xatırladım ki, bir müddət bundan qabaq, 1 il bundan qabaq. Mən bu ailəni çəkmişdim. Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyinin rəsmisi Fazil Talıblı söz vermişdi ki, ailənin problemini tezliklə həll edəcəm. Ondan sonra, bu sözdən sonra, düz bir ildir ki, ailəni doluyurlar, barmaqlarına sarıyırlar. Və utanmaz-utanmaz da televiziyadan deyirlər ki, nə qədər saxta əlini kəsmişsin, sən bunu kəsmirsən saxta əlin. Bunu niyə vermirsən problem, niyə işıqla, niyə kömək eləmirsən buna, bunu niyə anladırsan? Xəcalət çəkirsiniz mi? Bax, bunu anladıb necə gedib evinizdə rahat yata bilirsiniz? Bax, bu xəstəni, bax, bu əlili, bunun niyə haqqını yersiniz, kim yer bunun haqqını? O gənc kadrlar niyə bunun haqqını yeməlidir? Yəkəyəkə pafosla danışmaqla deyilir, reallığa baxın. Niyə kömək eləmirsiniz aliyyə? Anam, getdik makinədən kağız da aldı. Görmürlər ki, bunun xəstədir. Bunun körbü gözləri görmürlər ki, xəstədir. Buna ehtiyac yoxdur makinədən kağız almağa. Yerə aldınız, getdiniz. Vırdınız, nə oldu? Aldım, getdim. Bir qalb orada. Yerə imtina verdilər? İmtina vermirlər, qalb orada işləmirlər. Gedirəm, gəlirəm, gedirəm, gəlirəm, qalbıyı orada. Axı, vurmuşdular bir dəfə, mən şahid idim. İmtina gəl. Aslında vurmuşsun, şahid oldu. Sonra Bakıya getdin, kağız aldı getdi. Getdim, aldım, götürdüm. O da vurdunuz? Yok, vurmayayım. Öyle de durur orada. Niye vurmadılar? Gelirim, gelirim, diğeri işlemir, sistem işlemir. Ne işlemir? Bursa sistem işlemir, düzdü. Azerbaycan'da sistem işlemir. O dəqiqdir, ha. Ne kömeylemirler? Ben buradan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edirəm. Cənab Nazir, gözəl insan, gözəl ziyalı, ay bərdənin fəxri. Bax, sən kadrların, bax, bax, vətəndaşa bu münasibəti qoyur, bax. Bax, bunun əlilliyini, haqqını yiyir. Olmaz axın belə, incitmək olmaz axın. Bax, mən də görürəm, bax, bərdənin Mollalı kəndindən yenə boğazından kəsib, xanımın həyat yoldaşı yoxdur, iki dənə ağır şikəst qızı var. Bir qızın da gözü görmür ki, gözü görmək itirib, əlildir, elə mi o da? Asa, birinci qrup əlildir. Bu da ikinci qızı, oğlun yox, yoldaşın yox. Yəni, bax, ikinci, demək, birinci qrup əlil qızın pensiyasından yoxlu eləyib, adam gəlir mənim bərdədə tanır ki, mahkum elə. Qardaş, bu cəmatı məhkum edəcəmsə, o vaxtda böyük bir nazirin nəyə lazımdır? Bitəklər nəyə lazımdır? DSMF-lər nəyə lazımdır? O yekə dost mərkəzləri nəyə lazımdır? Dostluq eləyin də bundan, gəlin bunun problemini həll eləyin də. Nə bunu sağdan sağa, soldan sala vırırsınız? Ayıb deyilmi? Ana, bu qız, istəsəniz xanımdır da, utanır, xəcalət çəkir. Vizal quruluşundan, vəziyyətindən, bəs yaxşı, bunu incidirsiniz? Niyə gəlin mənə tap, baldı, parkdaki gəlin ki, sən alamaya çək, köməklərmi? Bir daha zəhmət olmasa, atam növ deyənə? Xəlilova Kəklik Ədil qızı. Bərdə rayonu Xəlilova Kəklik Ədil qızı. Bərdə rayonu Mollalı kəndi. Qızın atam nəsi nədir? Xəlilova Aynur Zakir qızı. Xəlilova Aynur Zakir qızı. Necə dərəcəli skaryoz xəstəsidir? 4. 4. dərəcəli skaryoz xəstəsidir. Aydındır. Mən, baxın, bax, bu vəziyyətdə. Bax, bu vəziyyətdədir, ana, bacımız. Mən inanıram ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ailəni gözlə bacım, gözlə. Yəni,
Bax, naziri, bax, əvvəl və hamilisi olsam, dəvəsi naziri, vətəndaşın problemlə bir canə qalmayacaq, ona nə lazımsa köməklik göstərəcəkdir. Mən axırıncı dəfə bu videonu çəkirəm və inanıram ki, kömək eləyəcəklər. Bir daha hər birinizdən videonu bəyənib, rəy yazıb paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bu bacımızın problemini istimaləşdirmiş olursunuz və rüşvətdən, necə deyək, korrupsiyadan gözləri tutulmuş məmurların bəlkə gözünü sizin paylaşmalarınız, rəy yazmalarınız aça bilər və təşəkkür edirəm.